ABŞ'ın karışık üslublu döyüşçüsü Emmanuel Calhoun EHVC 48 turnirində həm yerlisi Mark Eiteli dizi ilə havada nakauta salıb. Bigaz'ın Lentaru'ya istinadən verdiyi xəbərə görə həmin görüntülər təşkilatın Instagram səhifəsində yerləşdirilib. Rəqibin altında sıxışıb qalan Calhoun xüsusi fəndlə azad ola bilib və bir anın içində havaya tullanaraq dizi ilə Eitelə sarsıdıcı zərbə endirib. Həmin nakaut onun qələbəsinə səbəb olub. Bu artıq Calhounun dördüncü qələbəsidir.